Kanada, Amerika Birleşmiş Ştatları, İsrail, İslandiya, İspanya və Türkiyədən olan bir qrup jurnalist 1992-ci il 26 fevral gecəsi görünməmiş müsibətlərlə üzləşən Xocalı sakinləri ilə görüşüb. Görüş zamanı xarici jurnalistlər Xocalıda ailə üzvlərini itirən soydaşlarımızın yaşadıqları faciə ilə yaxından tanış olub. Həmin dəhşəti onların dilindən eşidiblər. Mən əlbəttə ki, Xocalı soyqırım haqqında eşitmişdim. Lakin bugün öyrəndiyim məlumatları bilmirdim. Erməni vəhşiliyindən əziyyət çəkən insanların acı hekayələrini eşitmək mənə çox ağır gəldi. Bugünkü görüşün nəticəsi olaraq deyə bilərəm ki, kitabdan oxuduğumuz məlumatlar əlbəttə ki, şəxsi görüşdə eşitdiklərimizi əvəz edə bilməz. Bugün Xocalı faciəsi ilə bağlı daha çox detallara yiyələndik. Əziyyət çəkmiş insanların emosiyalarını gördük. Bu mənə güclü təsir etdi. Əlbəttə ki, mən gələcək məqaləmdə oxucularıma həmin bu insanların hisslərini çatdırmağa çalışacağam. Qeyd edək ki, Xocalı qətliamının 31-ci il dönümü ilə bağlı müxtəlif tədbirlər keçirilib. Bir çox təşkilat rəhbərləri, siyasi xadimlər, dövlət rəhbərləri və diplomatik nümayəndəliklər müxtəlif sosial hesablarda dəstək paylaşımları ediblər.